bizim konağımız indi. En reytingli, en popüler veriliş olan operatif karargahın briefingi programının aparıcısı sizin alkışlarla tabibin temsilcisi Ramin Bayramlı'dır. Hoş gelmişsiniz. Ela, güzel. Ramel, hoş gelmişsiniz bir çok daha. Bir sorum var. Siz indi kız evindensiniz yoksa oğlan evi? Bildiğiniz gibi gelin bacı səhiyyədəndir. Mən isə təbibəm. Ona göre oğlan evliyəm. Ne güzel, ne güzel. Bunların maskası? Hamısı yeri yerində. Ramel, bak görürsünüz. Bak, bak, bak. Hatta kalan neçalarına bakın. Bəs niye çıxartmışlar? Abed'den gelmişler. Xahiş edirəm. Qaydalar həyat edir. Deyirəm, bir oğlan evi kimi yəqin siz də görün baxım eləmək istəyirsiniz qatda. Hə, nəmər. Bəli, şirinlik. Şabaş. Buyurun, buyurun. Bunu nə tez yazsam? 190 var. 190 var. Ramel. Bəli. Çox şadam sizi günləri burada görməyə. Sizə bir söz deyim ki, biləsiniz ki, çox axır vaxtlar çox populyarsınız. Hamı sizi çox yaxşı tanıyır. Televiziya məkanlarından, internet məkanından, ümumiyyətlə belə sizin memlər axır vaxtlar bu Einstein'in memlərini belə üstəlib keçib. Siz yəqin özünüzə də göndərirlər, baxırsınız tez-tez. Ən çox xoşuma gələn birisiniz mühasisidir. Sizin bir fətvanınız var, ha. Ayın görsənib görsənmədiyindən asılı olmayaraq ayın 20-si karantindir. Düz deyin elə. Laf yaxşı, laf yaxşı. Buyurun. Hoş gördük sizi. Toyumuz qəribə də keçsə amma çox sevincli bir gündür. Bilirsiniz ki mən televiziyada çıxış eləyəndə, yəni çıxış eləməyə başlayanda hamı çox həsrətlə mənə baxır, məni izləyir ki, görəsən briefing bu dəfə hansı qərar verəcək. Eşidəndə ki, briefing cəmaatın xeyrinə olaraq 2 həftəyə yenə qarantin elan eləyir. Tut gəldi, qənd qabı televizora, söyücün biri bir köpükdən, kimisi arvadını döyür. Yəni bu təbii bir hadisədir, çünki bu hadisələrlə, bu xəstəliklə hamı bu saat üz-bə-üz qalıb. Amma bizim də çıxış yolumuz karantinə salmaqdır insanları. Başa düşürsünüzlər. Yəni bunun hamısını, əziz tamaşaçılar, sizin xeyrinizə biz onu eləyirik. Bəli, bu televizorda da belə əladır, yaxşıdır. Amma biraz bizə toylar barəsində bir məlumat verin. Əvvəlcədən bir açıqlama vermək istəyirəm ki, bildiyiniz kimi toylar indi onlayn şəkildə keçiriləcək. Yəni çünki başqa bir variant hələ tapmamışıq. Ətraflı. Ətraflı deyəndə ki, yəni bildiyiniz kimi Zoom proqramı var. Həmin o Zoom proqramı ilə kim toy eləyir, toyun yiyəsi kimdir, axsaqqalı kimdir, o həmin o Zoom proqramı ilə dəvətnamələrini, yəni dəvətlərini bildirir öz qonaqlarına və həmin qonaqlar da evdə oturub sosial şəbəkəni şəbəkə deyirəm, yəni məsafəni qorumaq şərti ilə Zoom-da həmin toyu səbə-səbə izləyirlər, o cümlədən bəylə gəlin, məsafəni qoruyaraq öz soylarını səbə-səbə izləyirlər onlayn vasitəsində. Atanı, ananı, qohuma qrəbəni bildik. Bu, bir günlük də olsa bəylə gəlinə bu sosial məsafəni aradan götürmək olarmı? Yəni, bunların nətər olacaq? Bildiyiniz kimi, briefingdəki təsdiq olunan qanunlar hamı üçün eynidir. Həmçinin bəyimi üçün, gəlini üçün. Başa düşürüm. Ona görə onlar toy zamanında məsafəni saxlamalıdır. Onu başa düşdüm. Amma gör nə deyirəm. Ağzımda sənə deyirəm ki, bəylə gəlin. Başa düşürsən, bunlar aylardır bu günü gözləyir. Deməli, onlarda necə olacaq? Onlar toydan sonra 14 gün karantinə alınacaqlar. Və karantindən sonra? Karantindən sonra da bizim təbibin əməkdaşı yengəmiz gedib həmən sosial məsafəni aradan qaldıracaq və hər şeydə qaldıracaq. Ram müəllim, bunların hamısını bildik. Bəlkə bizə deyəsiniz, bu karantin ümumiyyətlə nə vaxt bitəcək? Deməli, bu yaxınlarda vaksin tapılacaq və bir-iki ayada
virüs bitecek, Covid-19 yok olacak. O ne güzel, şat haber olasın. Ama Covid-20 gelecek. Sonra Covid-21, sonra 22. Bu neden siz? Tarihlerde de dövürler olduğu gibi mesela paleolit, neolit, bu da ki Covid dövründe. Ama ne yazık ki bizim insanlar, bazı insanlarımız onlara deyilen hayırlı sözü kavramırlar. Bizim dediklerimize riayet edemirler, mesafe saklamırlar, maska takmırlar. Onlara deyilen bu bütün kanunlara riayet edemirler. Neye göre? Çünkü onlar hala da paleolit dövründe yaşıyorlar. Daha bilmirler ki biz onların hayırına, biz onların sağlamlığına göre çalışırız ve böyle geçse bana öyle gelir ki bu hastalık biraz da uzanacak. Ya bu neden işte? Ya bu belimizi kırdı ya bizim. Ha bu. Bak. Bak. Bak Kerem'i bak. Ağlamak bak burada dur. Tabip sen elleme benim yanamım. Koysuz ne ter kazanım ben paramım. 8 aydı evde gözleyin amın. Karantin bitip haberin tez getir lala. Sen onu tez getir, nece olsa getir. Vay vay vay. Covid ölüm haberini tez getir lala. Get vaksini bul getir, saçlarını yol getir.